Salam əziz dostlar və dəyərli izləyicilər. Deməli, bu sayta daxil olaraq siz ingilis dilində sözlər axtarışa verə bilərsiniz. Məsəl üçün deyirəm, məsələn, sırf burada fərq yoxdur da, yəni müxtəlif sahələrlə də bağlı ola bilər. Məsələn, mən burada seçdim axtarışda ki, high level sözlər. Məsələn, daxil oluram buna. Siz burada elə eləyə bilərsiniz ki, bunun Azərbaycan dilində də mənası çıxsın. Yəni bunu siz eləmək rahatdır. Yəni burada müxtəlif toollar var. Bu toollardan da istifadə edə bilərsiniz. Görürsüz. Müxtəlif sahələr üzrə də araşdırma edə bilərsiniz. Yəni bir çox dillərdə də eləmək mümkündür. Məsələn, tək bir dil deyil. Məsələn, alman dilini axtarışa verirəm. Baxın, alman dilində də. Yəni tək bir dil deyil. Məsələn, italyan dili. Baxaq. Görək çıxacaqmı? Axtarışa veririk, çıxır.